Mən Milli Röyal, Azərbaycan Şamaxı rayonunda 9 nömrəli Məhəmməd Adı adına tam orta məktəbdə oxuyuram. Mən Etvinningə qoşulduğum üçün çox şadam və çox sevindim. Mən müəlliməmizə, bir də türk dostlarımıza çox təşəkkürümü bildirirəm. Mən bu layihə qatıldığım üçün çox sevinəcək şadam. Bu layihədə vəziyyəti xüsusi maraq alacağımdır. Türk qardaşlarımıza toplantılarda çox sevincliyidir. Başda müəllimiz olmaqla dəstək edənlər bütün hamısını təşəkkür edirəm. Salam, mən bu layihədə iştirak etdiyim üçün çox şadam. Bu layihə sayəsində mən riyaziyyatı sevərək öyrəndim. Qardaş ölkəmiz olan Türkiyə ilə toplantılarda olmaq və orada olan uşaqları görmək məni çox sevindirdi. Mən başda öz müəlliməmə olmaqla bu layihədə əməyi olan hər kəsə təşəkkür edirəm. Mənim adım Şahverdin Məhəmməddir. Mən Şamaxı rayonu tam orta məktəbin 3 ay sinifində oxuyuram. Digital matematik projesində iştirak etdim. Bu projedə bir çox proqramlardan və müxtəlif cür hesablamalardan istifadə edərək həm öyrəndim, həm də ki, əyləndim. Mən buna görə də Lüviyyə müəlliməmə təşəkkür edirəm. Salam. Mən bu layihədə iştirak etdiyim üçün çox şadam. Bu layihə sayəsində riyaziyyatı sevərək öyrəndim. Qardaş Türkiyə ilə olan toplantılara qatılmaq və oradakı uşaqları görmək çox xoş idi. Mən Üzviyyə müəlliməyə və əməyi olan müəllimlərə təşəkkür edirəm.